Salam, axşamınız xeyir olsun. Günas TV-yə baxırsınız. Studiyada Aynur Zahid, əvvəlcə əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Tehranda Əli Xamneyi ilə vida mərasimi keçirildi. Ordu Xamneyinin dəfni ərəfəsində sərhəd qüvvələrini gücləndirib. Nikol Paşinyan Məsud Pezeşkanla görüşdü. Qəzvinli etirazçı barədə edam hökmü çıxarıldı. Ukraynadakı müharibə həlledici mərhələyə daxil olub Pistoriusdan açıqlama. İndi isə daha ətraflı. Bugün səhər saatlarından başlayaraq Tehran müsəllasında İranın keçmiş rəhbəri Əli Xamneyinin vida mərasimində iştirak etmək üçün dünyanın müxtəlif ölkələrindən rəsmi nümayəndə heyətlərinin Tehrana səfəri davam edib. Bu barədə İran mediası məlumat yayıb. Məlumata görə Oman nümayəndə heyəti Ermənistan prezidenti Nikol Paşinyan, Gürcüstan prezidenti Mikhail Kavalashvili, Türkiyə prezidentinin müavini Cövdət Yılmaz, İraq prezidenti Nəzər Amidi mərasimə qatılıb. Bununla yanaşı mərasimdə Livanın Hizbullah qruplaşmasının bir sıra üzvləri və komandirləri, Bangladeş parlamentinin nümayəndə heyəti və bu ölkənin İslam icmasının üzvləri, Livanın bəzi siyasi partiyalarının nümayəndələri, İraq Kürdistanından tayfa başçıları, Fələstin, Rusiya, Gürcüstan, Hindistan, Tayland və başqa bir neçə ölkədən şiə icmalarının üzvləri də iştirak edir. Vida mərasimində İranda dini təhsil alan bir neçə ölkənin tələbələri Sepaha bağlı Əfqanistanlı şiələrdən ibarət Fatemiyun və Pakistanın Zeynəbiyun qruplaşmalarının nümayəndələri də iştirak edirlər. Ötən gecə Tehranda İranın yeni rəhbəri Müçtəba Xamneyinin həyat yoldaşı Zəhra Həddad Adil ilə vida mərasimi keçirilib. Bu haqda İran mediası məlumat yayıb. Məlumata görə vida mərasimində onun atası, Fars Dili Akademiyasının sədri və İran parlamentinin keçmiş spikeri Qulaməli Həddad Adil, ailə üzvləri və bir sıra digər şəxslər iştirak etsələr də, Zəhra Həddad Adilin həyat yoldaşı Müçtəba Xamneyi və ona yaxın şəxslər mərasimə qatılmayıb. Bu, Müçtəba Xamneyinin həyatda olmaması və ya ağır yaralı vəziyyətdə olması ilə bağlı fərziyyələrin yenidən gündəmə gəlməsinə səbəb olub. Qeyd edək ki, Zəhra Həddad Adil fevralın 28-də Amerika və İsrailin İranın keçmiş rəhbəri Əli Xamneyinin iqamətgahına hücumları zamanı həyatını itirib. Xamneyi ailəsinin üzərinə qorxu kölgəsi düşüb. Müçtəba Xamneyi təhlükəsizlik narahatlıqları deyilən səbəblə atası Əli Xamneyinin dəfn mərasimində iştirak etməyib. Hindistandakı İran rəhbərinin nümayəndəsi Məcid Həkim İlahi bildirib ki, Müçtəba Xamneyi təhlükəsizlik narahatlıqları səbəbindən Əli Xamneyinin dəfn mərasimində iştirak etməyib. Həkim İlahi India Today telekanalına müsahibəsində deyib ki, İsrailin İranın yüksək rütbəli rəsmilərinə qarşı təhlükələri və xəbərdarlıqları Müçtəba Xamneyinin bu mərasimdə iştirak etməməsinin əsas səbəbidir. Bu xəbər İsrailin Müdafiə naziri İsrail Katsın Müçtəba Xamneyini təhdid edərək onun ölüm üçün işarələndiyini deməsi sonra yayılıb. İran Xarici İşlər Nazirliyi isə buna cavab olaraq İsraili güclü cavabla hədələyib. Müçtəba Xamneyinin atasının dəfn mərasimində təhlükəsizlik səbəbilə iştirak etməməsi İran hakimiyyətinin ən yüksək səviyyələrdə təhlükəsizlik vəziyyətinin nə qədər kövrək olduğunu bir daha ortaya qoyur. İranın keçmiş diktatoru Əli Xamneyinin cəsədi ölümündən 4 ay sonra 9 iyul 2026-cı il tarixində Məşəddəki İmam Rıza türbəsində torpağın altına qoyulacaq. Ölkənin ali dini lideri Əli Xamneyinin qisasını almaq müsəlmanları ABŞ və İsrailin zülmündən azad etmək deməkdir. Bunu İran parlamentinin sədri Məhəmməd Baqir Qalibov deyib. Şübhəsiz ki, inqilabın şəhid liderinin qisasını almaq bütün müsəlmanları ABŞ və sionist rejimin zülmündən azad etməkdən başqa bir məna daşımır deyə Qalibov İran dövlət mediasının məlumatına görə əməl hərəkatının yüksək vəzifəli rəsmisi Xəlil Həmdanla görüşü zamanı bildirib. İran ordusu keçmiş ali rəhbər Əli Xamneyinin dəfn mərasimi ərəfəsində quru və dəniz sərhədlərində təhlükəsizlik tədbirlərini gücləndirib. Bu barədə Cümə axşamı İran ordusunun sözçüsü Məhəmməd Əkrəminiyə məlumat verib.
Onun sözlərinə görə dəfn mərasimi ilə əlaqədar həyata keçirilən təhlükəsizlik tədbirləri çərçivəsində sərhəd bölgələrində yerləşən hərbi bölmələr gücləndirilib. Əkrəmiyyə əlavə edib ki, həmçinin hərbi dəniz qüvvələrinin dənizdə monitorinq fəaliyyəti və hava hücumundan müdafiə sistemlərinin müşahidə tədbirləri də intensivləşdirilib. Əli Xamneyinin dəfn mərasimində dünyanın aparıcı dövlət rəhbərlərinin iştirak etməməsi İranın beynəlxalq aləmdə getdikcə daha çox təcrid olunduğunu göstərir. Günas TV-nin məlumatına görə mərasimdə bəzi İraqlı rəsmilər və Gürcüstan prezidenti iştirak etsə də dünyanın böyük güclərinin heç bir yüksək səviyyəli rəhbəri bu mərasimə qatılmayacaq. Terrorizmlə mübarizə üzrə ekspert Ömər Məhəmməd Fox News-a bildirib ki, heç bir dövlət özünün birinci dərəcəli rəhbərini bu mərasimə göndərməyib və bu İranın beynəlxalq səviyyədə artan təcridinin göstəricisidir. O əlavə edib ki, vaxtilə bölgədə geniş təsir iddiası irəli sürən İran hakimiyyəti bugün keçmiş liderinin dəfn mərasimində belə geniş beynəlxalq dəstək və iştirak əldə edə bilməyib. İranın keçmiş diktatoru Əli Xamneyinin cəsədi iyulun 9-da Məşəddəki İmam Rıza türbəsində torpağın altına qoyulacaq. Ermənistanın baş naziri Nikol Paşinyan İran prezidenti Məsud Pezeşkiyanla görüşüb. Bu barədə Ermənistan Nazirlər Kabinetinin mətbuat xidməti məlumat yayıb. Görüş zamanı Paşinyan bir daha Əli Xamneyinin vəfatı ilə bağlı başsağlığı verib və Ermənistanın İran xalqının kədərini bölüşdüyünü vurğulayıb. Qeyd edək ki, Ermənistanın baş naziri Nikol Paşinyan İranın keçmiş lideri Əli Xamneyinin vida mərasimində iştirak etmək üçün İrana səfər edib. Buraxılışımız davam edir. Qərbi Azərbaycanın Türkiyə ilə sərhədində yerləşən Bazərqan gömrük məntəqəsində 624 kiloqram kimyəvi narkotik maddə olan şüşə aşkarlanaraq götürülüb. Bu haqda yerli media məlumat yayıb. Məlumata görə narkotik maddə minik avtomobilindən aşkar edilib. Narkotik maddələrin Türkiyəyə keçirilməsi nəzərdə tutulmuş. Qeyd edək ki, Bazərqan və ətraf bölgələri İrandan Türkiyə vasitəsilə Avropaya narkotik maddələrin əsas tranzit marşrutudur. Ölkədə tələbə sayı 1 milyondan çox azalıb və bu da ölkənin təhsil sistemi üçün xəbərdarlıq siqnalıdır. Bunu Elm Tədqiqat və Texnologiya Nazirliyinin nümayəndəsi Əbülfəz Vahidi deyib. Onun sözlərinə görə hazırda humanitar elmlər üzrə milli imtahana namizədlərin sayı 29%, riyaziyyat üzrə isə 13% azalıb. Təcrübə elmlərdə isə artım qeyd alınıb. Davam edirik. Hazırda Qəzvin şəhərinin Çubindar həbsxanasında saxlanan Kamal Xanbabayı edam cəzasına məhkum edilib. Bu barədə İnsan Haqları Təşkilatları məlumat yayıb. Məlumata görə o, dövlət əmlakını dağıtmaq və müharibədə ittiham olunub. İnsan haqları fəalları Kamal Xanbabayının etiraz eyləmi zamanı ümumi nəzarət kameralarından birini qırdığına görə belə ağır cəzaya məhkum edildiyini bildiriblər. Qeyd edək ki, Azərbaycanlı məhbus yanvar etirazları zamanı həbs edilərək İstintaq təcridxanasına, oradan isə Çubindar həbsxanasına köçürülüb. Həmədan şəhərinin İnqilab Məhkəməsinin 2-ci şöbəsi müəllim və ictimai fəal Rıza Müslimi barəsində həbs qərarı çıxarıb. Bu barədə İnsan Haqları Təşkilatları məlumat yayıb. Məlumata görə o, milli təhlükəsizlik əleyhinə toplaşmaq və əlbir olmaq və hökumətə qarşı təbliğat ittihamlarına görə 4 il, 1 ay, 17 gün azadlıqdan məhrum edilib. Qeyd edək ki, Rıza Müslimi yanvarın 8-də öz şəxsi mənzilində həbs edilərək İstintaq təcridxanasına köçürülüb. O, 1 ay dindirildikdən sonra 9 milyon tümən girov qarşılığında müvəqqəti sərbəst buraxılmışdı. 2026-cı ilin 6 ay ərzində İranın Sistan və Bəlucistan əyalətində ümumilikdə 92 sünni məzhəbli etnik bəluc öldürülüb. Bu barədə Bəlucistan İnsan Hüquqlarını Sənədləşdirmə Şəbəkəsi məlumat yayıb. Məlumata görə onlar hökumət qüvvələrinin hücumu və atəşi, yerləşdirilmiş minaların partlaması nəticəsində və yanvar etirazları zamanı həyatlarını itiriblər. Yanvar etirazları kimlikləri müəyyənləşdirilən öldürülmüş bəlucların sayının 20 nəfər olduğu, onlardan birinin 11 yaşlı uşaq və birinin isə gənc tələbə qız olduğu bildirilib. Davam edirik. Ukraynadakı müharibə artıq həlledici mərhələyə daxil olub. Bu barədə Almaniyanın Müdafiə naziri Boris Pistorius Spiegel nəşrinə müsahibəsində deyib.
Ukraynadakı müharibə potensial olaraq həlledici mərhələyə daxil olub və biz bu məqamdan istifadə etməliyik deyə Almaniyanın müdafiə naziri bildirib. Pistoriusun sözlərinə görə Ukraynanın hazırda əsas ehtiyacı silah istehsalını maliyyələşdirməkdir. O vurğulayıb ki, Kiyevə ayrılan maliyyə dəstəyinin tempi azaldılmamalıdır. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracağım əsas xəbərlər bunlar idi. Görüşmək ümidi ilə salamat qalın.